Bir neçə gün öncə Bəxtiyar Əhədov atasının narkomaniyaya qarşı mübarizə apardığı üçün ailəsinə cinayət işi açıldığını və acılı aksiyasına başladığını bildirərək baş prokurorluq qarşısında etiraz aksiyası keçirmişdi. Atamın 74 yaşlı bir kişidir. Onun o narkomaniya ilə mübarizə apardığına görə, neçə illərdir əxlaqsızlıq yuvaları ilə mübarizə apardığına görə atamı şərləyərək və bizi uşaqları şərləyib qapımıza bir narkomanı göndəriblər ki, bizi şərləsinlər və tutdursunlar atamı susturmaqdan ötəri. Sözü gedən şəxsin atası Abizər Əhədov da kanalımıza müsahibə verib. Ey cəmaat, ey Allah, ey Allah, şahid ol, şahid ol ki, mənim ailəmi nahaqdan məhfil edirlər. Haman Allah, haray çəkirəm. Allah, haray çəkirəm. Allah, səsimə səs ver. Ey pərdərdigəri alım. Ey prezident. Ayıl, ayıl bu məmurlara cəzasını ver. Bunlar qorxmur hesabdan. Yerdə nə istəyir onu eləyirlər. O da özünün və övladlarının təhqir və şiddətə məruz qaldıqlarını, adiyyatı qurumlara müraciətlərinin isə nəticə vermədiyini bildirir. Təfərrüatlar video reportajda. Mən pis günə düşmüşəm. 74 yaşım var. Axır, məcbur olmuşam bu dövləti quranlardanam. 4 dəfə mən getmişəm Naxçıvana, Heydər Əliyevin ayağına düşmüşüm. Mənim kimi 91-lərinə qədər olub yalvar yaxar demişim ki, gəl bizə yadur. Qaçqınlar şəhərcikində Bahar Muradova təsdiq eləyən məni və mənim həmkarlarım işıqsız otaqda o vaxtki polislər işıqı söndürüb çox sayı dumurkalarla bizi döyüb bu gün də o mən malıcı alınam sağala bilmirəm. Müxalifət bu gün mənə lənət oxuyur ki, öz qurduğunuz hakimiyyəti niyə ağlayırsan? Prezidentin başı qarışıb, böyük işlərlə məşğuldur, vaxtı yoxdur, xanımı ilə düşüb gedib Qarabağı tikməyə və digər qlobal problemlərimizlə məşğul olur. Vaxtı yoxdur ki, bu bizim dediklərimizi eşidərlər. Və poçt şöbələrindən nə teleqrama, nə dərdimiz görürsünüz. Hələ bunun yarısını yandırmışam. Belə mən ərzə şikayətlər yazmışam prezidentə. Uşaqlarımı bundan qabaq anladım. Xarab texnikaya qol çəkdiriblər, ağralıydıqda onlara boz hesablayırlar. 520, 70 telegrama, 14 tələ internet kanalında çıxış etdim. Səsimə səs verən olmaq nəhayət bu məhkəmələr, sifarişlə olan məhkəmələr mənim uşaqlarıma həmin şeyi kəsdilər boyunlarına olmayan borcları. Bundan kifayətlənmədilər. Görürlər, mənim 74 yaşım var. Məni susturmaqca nə təri eləyib? Bir dənə özündə olmayan, narkomanın biri, kənd cəhalsının nifrətin qazanan, mənim qapımı örgədi polis şöbəsində şəxsən prokuror Fəxrəddin Pədahovun şəxsi göstərişi ilə göndərilib qapıma, varımı yoxumu sögüb, bütün nə eləyib ki, mən çıxam bəlaya düşəm. Uşaqlarım çıxıb gəlir, niyə söylürsən, bizim nə günahımız var? Əl atım uşağımı yapsın köynəyindən, sürüyün maşından 20 metrə, 15 metrə. Uşağın köynəyi cırılıb, düşüb yerə oturub. 37 yaş o narkomanınla yaşıdı. Mənim oğlumu 23 yaşı var, 11 ayda 2 dənə oğlan uşağı var. Ağlaşmada məni ağlayardılar ki, sonsuzdur. Allah 20 ildən sonra mənə 3 oğul bir qız verib. Bunlar qoymur məni yaşamağa. Ədalət çatışıyam. Kimin haqqı pozulub onun yanında olduqma görə sərf eləmir rayon rəhbərliyinə və rayon inzibati orqanlara. İstəyirlər xalqı nə yolda susturalar, özləri üçün var dövlət toplayalar. Bunların 10 dərəkin və villaları onun bunun adına, harcı maşınları gözlərini Allah doydurmur. Prezidentdən kəm vermirlər, prezident yaşasın. Problem yaradırlar. Fəxrəddin Pədahovun şəxsi göstərişi ilə mənim oğlumun o sürüyəndən sonra evləri soymur, düşür, əlindəki mantropka ilə, özü ilə gətirdiyi mantrop başına vurduğu yerdə qonşu şair Arzuman Umman şairin oğlu qaçıb gəlib, araya girib qoymayıb onu öldürməyə. Bu hirslərini vırıb onun da ayağını sındırıb.
Benim o bir oğlum, hasta oğlum, kaçıp gelmek çok hamse çatmayın. Bu başın gözün azip, evvelden danıştıkları kimi. Gidin Fakrettin Padahov'a şikayet edeyim, rayon prokuroruna. Rayon prokuroru hadiseye çekiş etmeden, hiçbir hukuki senet olmadan, o 22 neferde hadise yerinde bir millet komşular kol çekip, onlar da korkutup yöneldiler, ifadeler bizim aleyhimize aldılar. Bizim uçaklarımıza en ağır cinayetçi kaldırımlar. 221.2.1 221.3 maddesiyle iki oğluma bir komşumun oğlu elemedik işlere göre cinayetçi kaldırıp bırakıyor. Aman da Allah! Can çekilen, ey benim 4 iktisat tersiliyem, eğer yaşayanlarınız varsa, ay talebe yoldaşlarım, ay benim istediğim idarelerde 20 yıl kuşçuluk sahesinde müdür olmuşam, kalfaz sedri, kentsiyet sedri, cila numayendesi, 16 ile port şöbesi müdürü olmuşam. Hala da işlemişemse vicdanım bana hakim olup. Bugün benim subutkam yoktu. Ben ölürüm. 12 nehrli aile üzüm var. Koy millerime yaşamaya. Benim Allah neçe günü ağır emeliyat çekilmişim. Son günlerimi yaşayacağım. Bu organikçileri bana ne verip alabilmeler? Ve benim kimi minlerle insanları benim günüme saldılar. Çok anarka, havuz, baş alıp dedim. Prezidentin başı karışık bu işlerden haberi yoktu. Mektup şikayetimizi koymuyorlar çatmağa. Yegane umudum o internet kanalladı. Ancak internet kanalla. Belki bir gayreti olan bir nefer zira hakimiyetinde veyahut prezident aparatından bunu sızdıran prezident görür ki belə bir zülümlər eləyirlər rayonlarda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.